Alo. Bəli, sizə. Sədaqət xanım, bu şəkildə gördüyünüz Vəlidir? O şəkil ekrana verən şəkil. O Vəlinin şəkili deyil. Rusun evində qalandı Aksananın şəklidir. Xoşqədam xanım. Alo, salam, əleyküm. Əleyküm əsalam. Siz səyahətin nəyi olursunuz? Mən səyahətin ikinci həyat yoldaşıyam. Səyahət orada bütün yalan ifadələr verir. O uşaq o uşağın şəkili deyil. Necə yəni? Yəni deyirsiniz ki, bu səyahətin qucağındakı uşaq Vəli deyil. Xoşqədəm xanım, üzr istəyirəm. Dünyanın hansı bir yerində o formada balinçada var? Dünyanın hansı yerində oğlan uşağını qırmızı yorğana bükürlər? O şəkil Aksananındır. Bu uşağımı da sənin əlin nə olub? Birinci uşağımı da sən qardaşımına satmısan. İndi başa düşdüm hər şeyi. Xoşqədəm xanım. Bəli, bəli. Bəli, sana da orada nə danışdı? Çox dövləri səhv danışdı. Yalan mı danışdı Cavad? Söyleri sənə bu işlərin başında duran Cavaddır. Çünki o vaxtı səyahat çıxır gedəndə o dedi ki, Zahar onun qohumudur. Səyahat vaxtı çıxır gedmişdi bir aylık. Zahar Rusiyada idi. Zahar Rusiyaya gəlmişdi ki, pul qazansın, səyahəti gətirsin bura. Səyahat bəlkə nədənsə incimişdi, qayıdıb getmişdi. O nəhal Zaharın arvadını götürüb apardı. Uzaq bu iş adam. Övlad savaşı ölərəm balamı vermərəm. Səyahət. Tutaq ki, bir qadın gəldi və sənə dedi ki, mən 18 il övlad böyütmüşəm və sənə övlad vermərəm. Ölərəm, vermərəm. Sənin uşağın 4 yaşında bir ailəyə verilib. İndi bura gələcək o qadın sənə və milyonlarla tamaşaçıya göstərəcəkdir ki, necə bir savaş veribdir. Ana var, evladı üçün illərdir savaş verir. Ana var, atır. Hər insana ana demək olardır.